Ağ evdə vacib görüş. Prezidentin köməkçisi Hikmət Hacıyev Bidenın müavini Jake Sullivanla hansı məsələləri müzakirə edib, bunu irəliyən dəqiqələrdə biləcəksiniz. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xəbərlərin saat 12 buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Müdafiə Nazirliyinin rəhbər heyəti hərbi vəzifəlilərlə görüşdü. Komandanlıqlar qarşısında tapşırıqlar qoyuldu. İranın dini liderinə bağlı qəzetdə həddi aşan bəyanat. Tehranın Bakı-Tbilisi-Ceyhan boru kəmərini hədəf almaqda məqsədi nədir? Özünü sabiq məhkəmə sədrinin yaxını kimi təqdim edib dələduzluq etdi. 205 min manatlıq yeyinti eləyən şəxs hakim qarşısında. İndi isə daha ətraflı. Prezidentin köməkçisi Hikmət Hacıyev Amerika Birləşmiş Ştatlarında səfərdədir. O, Ağ evdə Joe Bidenın müşaviri Jake Sullivanla danışıqlar aparıb. Görüş zamanı Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi müzakirə olunub. Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Ağ evdə Amerika Birləşmiş Ştatları Prezidentinin Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivanla görüşüb. Hikmət Hacıyev bu barədə X hesabında yazıb. Ağ evdə ABŞ Prezidentinin Milli Təhlükəsizliyi üzrə müşaviri Jake Sullivanla çox məzmunlu görüş baş tutdu və biz ölkələrimiz arasında iki tərəfli əməkdaşlığı və əlaqələrimizin gələcək inkişaf perspektivlərini nəzərdən keçirdik. Həmçinin regional və qlobal məsələlər də müzakirə olunub. Biz həmçinin regionda sülhün inkişafı və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi ilə bağlı fikir mübadiləsi apardıq deyə Hikmət Hacıyev qeyd edib. Müdafiə Nazirliyinin rəhbər heyəti səfərbərlikdən çağırılan hərbi vəzifəlilərlə görüşüblər. Təlimlərin keyfiyyətinin daha da artırılması, habelə cəlb olunan şəxsi heyətin peşəkarlığının yüksəldilməsinə dair hərbi hissələrin komandanlıqlarına tapşırıqlar verilib. Müdafiə Nazirinin birinci müavini, Baş Qərargah rəisi General Polkovnik Kərim Vəliyev və Müdafiə Nazirinin müavini, Quru Qoşunları Komandanı General-Leytenant Hikmət Mirzəyev səfərbərlik hazırlığı üzrə təlim toplanışına cəlb olunmuş hərbi vəzifəlilərlə görüşüb. Görüş zamanı səfərbərlik hazırlığı və səfərbərlik ehtiyatlarının yaradılması üzrə keçirilən tədbirlərin planlı şəkildə davam etdirilməsi, ehtiyatda olan hərbi qulluqçuların döyüş hazırlığının yüksək səviyyədə saxlanılması məqsədi ilə təlim toplanışlarının mütəmadi keçirilməsinə xüsusi diqqət yetirilməsinin vacibliyi qeyd edilib. Onların peşəkarlıq səviyyələrinin artırılması, silahlanmaya yeni qəbul edilən silah və döyüş texnikasının effektiv tətbiqi məqsədi ilə keçirilən təlimlərin real döyüş şəraitinə uyğunlaşdırılması və texnoloji innovasiyalardan istifadə edilməsi ilə əlaqədar Müdafiə Nazirinin tapşırıqları aidiyyəti üzrə vəzifəli şəxslərə çatdırılıb. Təlimlərin keyfiyyətinin daha da artırılması, habelə cəlb olunan şəxsi heyətin peşəkarlığının yüksəldilməsinə dair hərbi hissələrin komandanlıqları qarşısında konkret tapşırıqlar qoyulub. Laçının işğal tarixi kimi xatırladığımız 18 may indi özü də tarixə çevrilib. Ağır olan yurd həsrəti artıq sona yetib. Laçınlılar əvvəlki də öz doğma ocaqlarında yaşayır, qrup yaradır, həm öz, həm də Laçının yaralarını sağaldaraq dirçəldirlər. ...1992-ci ilin məhz bu günü. 18 mayında erməni hərbi birləşmələri Laçın şəhərinin müxtəlif istiqamətlərdən artilleriya atəşinə tutaraq millərlə insanı öz ata-baba yurtlarından didərgin salıb Laçını işğal etmişdilər. Bizi buradan əxyalın başa çıxı ilə çıxartmışdılar ki, heç bir şey, bir çöp deyəsən belə apara bilməmişdik. Və indi bu günləri Laçına, doğma yurduma, doğma vətənimə qayıtmışam, fəxr eləyirəm. Allah təala şəhidlərimizə rəhmət eləsin. Elə bir gözəllik var ki, Laçında, yəni insan qayıdıb getmək istəmir. Şəhəri atəşə tuturdular Ermənistan tərəfdən. Ona görə arvad uşağı çıxartdıq ki, ölüm itim olmasın. Biz çıxdıq, getdik, Qubadda qaldıq, Zəngilanda qaldıq, Ağcabəddə qaldıq. Sonra Bakı şəhərində getdik, Xətai rayonunda məskun etdik. 30 il orada qalmağımıza baxmayaraq, ürəyimiz yenə vətən həsrəti ilə döyünürdü. Qayıtdıq gəldik, bugünkü günə yenə şükür, Laçın şəhərində
öz evimizdə, ata yurdunda məskunlaşmışam. Özümüz burada yaşayırıq. Bugünə çox şükür, çox gözəl. ...1992-ci ildə ermənilər ki başladı bu ixtisaslara, bizim evimizin üstünə qırantlar atırdılar. Elə bir düz evimizin üstünə qırantlar düşdür. Uşaqları yığdıq maşına, yığışdıq, gəldik qaynatam gelə. Bax, burada oturduğumuz həyətimiz qaynatamızın evidir. Gəldik bura, bura çatanda burada da atdılar gelə, qırantlar atdılar. O günlər keçsin, gəlməsin. Bugünkü günümüzə şükür, bugünkü günümüzə şükür. Allah prezidentimizin canına dəyməsin. Çox böyük işlər gördü, çox hünərli işlər gördü. Laçın hər yerdən gözəldir. Biz inanmırdıq, yuxularda görürdük ki, biz Laçına gələrik. Ayrıldım ki, evimizə gedib çatmadım, öz evimizi görmədim. Yəni, böyük bu evi görməyə bizə nəsib elədi. Burada biz yaşayırıq, bu havanı alırıq. Biz buralarda gəzir, dağları gəzirik, bolaqlarımızı gəzirik. O qədər bizə gözəl gəlir ki, əvvəlkindən qat-qat gözəl gəlir. Heç elə ki, əvvəl Laçının gözəlliyini biz duymurmuşuq. İndi də Allaha şükür, keçək ev tikiblər, hər rahatçılığımız var. Buradan çıxanda 12 yaşım var idi. 5-ci sinifə təzə keçmişdi, may ayı idi. Burada şəhəri başladılar vurmağa, yəni raketlə. Uşaq idi xanımız, balaca. Gəldik çıxanda, indiki bu dayandığımız yer, poştun qurğu deyirdik. Düz vurdular buranı, 2 dənə snaryad atdılar bura. Asfalt qırıqları qalxdı, töküldü maşının üstünə. Buradan yolda çıxanda bir-iki dənə aşan maşın gördük. Onları vurmuşdular, yoldan çıxartmışdılar. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Onların sayəsində gəldik 31 il sonra çıxdıq öz yerimizə, yurdumuza. Allahın bugünkü gündə çox şükür olsun. Yəni, Laçındayıq. Yəni, əvəz olunmaz təbiəti, suyu, havası, hər şey qəşək. Şəhidlərimizə borçluyuq, Allah onlara rəhmət eləsin. Qəhrəman qazilərimizə borçluyuq. Allah onları salamat eləsin inşallah. Bir də qətiyyətli Ali Baş Komandanımıza borçluyuq ki, qətiyyətlə siyasi qərarlar qəbul elədi və bu günləri biz nəinki Laçın, bütün Qarabağ işğaldan azad olundu və düşmənimiz çəkildilər öz deməli yuvalarına. Bayrağımızın dalğalandığı, günü-gündən gözəlləşən azad Laçınımızda artıq insanlar öz el-obalarına geri qayıdaraq firavan həyatlarına davam edirlər. Azərbaycan hər nə qədər İranla münasibətlərin düzəlməsində maraqlı olsa da, Tehran terror mahiyyətli siyasətindən əl çəkmir. İndi isə İranın dini rəhbəri Əli Xəmenəyə bağlı nəşirdə Qəzza məsələsi ilə əlaqədar dərc edilən məqalədə ölkəmizə qarşı təhdid edici ifadələr işlədib. Yazının bir neçə yerində İsrail-Azərbaycan münasibətlərinə toxunulub. İsrailin enerji ehtiyacının yarıdan çoxunun Azərbaycan nefti hesabına təmin olunduğu vurgulanıb. Hətta məqalədə, əgər etinasızlıq etsəniz, İsraildən sonra növbə sizdədir. Şantaj xarakterli başlıq da veriblər. Maraqlıdır, Tehranın Bakı-Tbilisi-Ceyhan kəmərinə əl uzatmaqda məqsədi nədir? İran bilmir ki, belə bir təxribata əl atarsa onu nələr gözləyir? 1968-ci ildə İran və İsrail arasında inşa edilən və 1979-cu ildə İranda inqilab baş verdikdən sonra hakimiyyətə gələn mövcud rejim tərəfindən fəaliyyəti dayandırılan Aşkelon-Eylat boru kəməri sonradan İsrailin Rusiya ilə bağladığı müqaviləyə əsasən iki ölkə arasında bərpa edildi. Hazırda bu boru kəməri İsrailin şərq bazarlarına çıxması üçün mühüm vasitədir. İsrail, Aşkelon-Eylat xətti ilə Afrika ətrafındakı uzun yoldan, həmçinin Süveyş körfəzində çox pul ödəməkdən də qurtuldu. İndiki fəaliyyət həm İsraili, həm də Rusiyanı təmin edir. Rəsmi Tehran bir neçə dəfə bununla bağlı narazılığını bildirsə də, kəmərin fəaliyyətinə mane olmağa gücü çatmır. Rusiya amili İranı bu məsələnin üstündən keçməyə vadar edir. Ancaq Tehran yenə öz amplasındadır. İranın ali dini lideri Əli Xamneyinin mətbuat orqanı sayılan Keyhan qəzeti müsəlman ölkələrini hədələyən məqalə yayımlayıb. Həmin məqalədə ən diqqət çəkən məqam Bakı-Tbilisi-Ceyhanla bağlıdır. İran boru kəmərini sıradan çıxarmaqla hədələyir. Səbəb kimi isə həmin kəmərin siyasi
komünist rejimə xidmətini göstərir. Bu Tehranın Azərbaycana qarşı ilk düşmənçiliyi deyil. Əgər İran öz açıqlamasında səmimi olsaydı, Aşkelon Eylat boru kəməri ilə bağlı məsələyə toxunub onun fəaliyyətinə mane olmağa çalışardı. Rusiya qarşısında səsini çıxara bilməyib Azərbaycanı hədəf alan İranın əsl məqsədi hər tərəfli özünü biruzə verir. Təbii ki, İranın əsl məqsədi İsrailə etiraz deyil. Sadəcə olaraq bu cür qaralama kampaniyası ilə Azərbaycanın apardığı müstəqil siyasətə mane olmaq niyyəti güdür. İranın əvvəldən istər Bakı-Tbilisi-Ceyhan, istərsə də Azərbaycanın içində olduğu digər layihələrə qarşı qısqanclığı bilinən bir gerçəkdir. Bu isə istər qonşuluq münasibətləri, istərsə də İslam həmrəyliyinə zidd yanaşmadır. Xüsusilə nəzərə alaq ki, son aylar İranda Azərbaycan səfirliyinin bərpası istiqamətində mühüm işlər aparılır. İran buna görə Azərbaycandakı səfiri Seyid Abbas Müsəvvinin səlahiyyət müddəti başa çatmasına baxmayaraq Bakıda saxlayırdı. Məqsəd iki ölkə arasındakı diplomatik gərginliyin aradan qaldırılmasına yardımçı olmaq, İrandakı Azərbaycan səfirliyinin fəaliyyətini bərpa etmək niyyəti idi. Nəhayət, mayın 17-sində Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə mətbuata verdiyi açıqlamada səfirliyin bərpası ilə bağlı müsbət qərarın olduğunu bildirdi. İranın bir tərəfdən Azərbaycanla münasibətləri düzəltmək, digər tərəfdən isə fərqli mövqe nümayiş etdirməsi həqiqətən anlaşılmazdır. Bakı-Tbilisi-Ceyhan bugün regionun inkişafını təmin edən əsas beynəlxalq layihələrdən biridir. O, Gürcüstanın da iqtisadi inkişafında mühüm yer tutur. İran mediasının davamlı olaraq Azərbaycan və Türkiyəni İsrail-Fələstin məsələsinə görə, xüsusilə də İsraillə ticarət əlaqələrinə görə ittiham etməsi anormallıqdır. Fələstin özü iqtisadi cəhətdən tamamilə İsraildən asılı ölkədir. İqtisadiyyatının 80%-dən çoxuna İsrail nəzarət edir. Eyni zamanda Fələstinə ən çox məhsul ixrac edən dövlətlərdən biri olan Türkiyədə ticarəti İsrail limanları vasitəsilə həyata keçirir. Bugün Fələstinə ən böyük dəstək də məhz rəsmi Ankaradan gəlir. Azərbaycan dövləti də istər BMT xətti ilə, istərsə də fərdi qaydada dəfələrlə Fələstində dağılmış bölgələrin bərpası və qaçqınlara humanitar dəstək üçün yardımlar ayırıb. Məktəb və xəstəxanaların tikintisində və təmirində iştirak edib. Eyni zamanda Bakıda təhsil alan Fələstinli tələbələrə Azərbaycan dövləti hesabına təqaüdlər ayrılıb. İllər boyu İslam dünyasını tənqid edərək Qarabağda donuz saxlayanlara yardım edib. Onlara arxa duran İranın İslam həmrəyliyindən danışmağa ən azı mənəvi haqqı yoxdur. Azərbaycan torpaqlarının işğalı zamanı 1 milyondan çox qaçqını, öldürülən yüzlərlə insanı görməməzliyə vuran rəsmi Tehran Ermənistanla yaxın münasibətlər saxlayırdı. Gözünün qarşısındakı dağılan məscidlərə heç bir reaksiya verməyən, Azərbaycan haqq işi apardığı zaman buna qısqanclıqla yanaşan rəsmi Tehran bugün ölkəmizə qarşı yeni hədiyanlar, terror təhdidləri ilə çıxış edir. Görünür ki, İran bir tərəfdən Azərbaycanla münasibətləri düzəltmək istəsə də, öz əməllərindən də əl çəkmək niyyətində deyil. Ancaq rəsmi Bakının mövqeyi konkretdir. Kimliyindən asılı olmayaraq, hansısa dövlət Azərbaycana qarşı yanlış siyasət aparacaqsa, ölkəmizin təhlükəsizliyini təhdid edəcəksə, cavabını da alacaq. Davam edirik. Özünü Bakı Ağır Cinayətlər Məhkəməsinin sabiq sədri, mərhum hakim Mahmud Nəbiyevin yaxın tanışı kimi qələmə verərək dələduzluq edən Asif Əsədullahzadənin bəlkə də yatsa yuxusuna girməzdi ki, nə vaxtsa yolu elə sözü gedən məhkəmədən keçəcək. O, özünü güya cəmiyyətdə yüksək nüfuza və geniş əlaqələrə malik olan şəxs kimi təqdim edib. Vüqar Məmmədov adlı şəxs isə onun toruna düşüb və 205 min manatından olub. Bakıda vətəndaşı aldadaraq dələduzluq yolu ilə külli miqdarda zərər vurmaqda təqsirləndirilən Asif Əsədullahzadənin cinayət işi üzrə məhkəmənin baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Elnur Nuriyevin sədrliyi ilə baş tutan prosesdə şahidlər dindirilib. İttiham haqqında göstərilib ki, təqsirləndirilən Asif Əsədullahzadə zərər çəkmiş Vüqar Məmmədovun etibarına sui-istifadə edərək onu özünün cəmiyyətdə yüksək nüfuza və geniş əlaqələrə malik şəxs olmasına inandırıb. Bildirib ki, güya müxtəlif dövlət orqanlarında işləyən yüksək vəzifəli tanışlarının köməkliyi və məhkəmələrdə olan əlaqələrindən istifadə edərək zərər çəkmişin əmisi Əliyar Məmmədov barəsində Cinayət Məcəlləsinin 311.3.2 rüşvət alma təkrar törədildikdə maddəsi üzrə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılan cinayət işi üzrə seçilmiş həbs qəti imkan tədbirinin müsbət həll edəcəyi barədə yalan vəd verib. Beləliklə, Asif Əsədullahzadə zərər çəkmişə qarşı 205 min manat maddi ziyan vurub. Bununla da Asif Əsədullahzadəyə qarşı Cinayət Məcəlləsinin 178.3.2 külli miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə ittiham irəli sürülüb. Qeyd edək ki, təqsirləndirilən Asif Əsədullahzadə Bakı Ağır Cinayətlər Məhkəməsinin sabiq sədri, mərhum hakim Mahmud Nəbiyevin yaxın tanışı olduğunu bildirərək zərər çəkmişi aldadıb.
2000 nəfər əhali illərdir su üzünə həsrət qalıb, məcbur olub, lilli və palçıqlı Əlican çayın suyundan istifadə edirlər. Söhbət Şəkinin Çayqara Qoyunlu kəndinin sakinlərindən gedir. Dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də səslərinə səs verən tapılmır. And olsun Allaha biz bu sudan istifadə edirik. Başqa cür imkanımız yox. Pis vəziyyətdir. Bunun cavanı var, qocası var, körpəsi var, uşağı var. Bu hamısı bu sudan istifadə edir. Ağzımızda valla dişlə qalmıyor. 2000 nəfərə yaxın əhalisi olan Şəkinin Çayqara Qoyunlu kəndi. Bu kənd tarixən içməli su problemi ilə üz-üzə qalıb. Kəndin yeganə su mənbəyi isə gördüyünüz bu Əlcan çayıdır. Kənd sakinləri hər gün bu çayın lilli və palçıqlı suyundan içmək məcburiyyətində qalırlar. Onların sözlərinə görə bir neçə ildir ard-arda aidiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq onların bu problemi hələ də öz həllini tapmayıb. Əlcan çayının suyundan bizim əhali, həm malqaramız, həm də özümüz içməli su kimi istifadə edirik. 6-7 il bundan qabaq təxminən Yapon səfirliyinin xətti ilə içməli su boruları çəkilmişdi. Açıq su hövzəsinin, Əlcan çayının içərisində gəlmişdi həmin borular və daşqınlar nəticəsində də həmin borular hissələrə bölünərək sel suları yuğdu apardı. Suyun İçməli olmaması, belə deyək də, insanların xəstələnməsi, gigiyenik cəhətdən antisanitariya vəziyyəti bizim əsas problemlərimizdən biridir. Bu suyu hal-hazırda heyvan belə içmir. Ancaq bu kəndin cəmaatı bu sudan həm içmək üçün, həm belə evində istifadə edir. Bu kəndə baxan yoxdur. Bu kəndin yiyəsi yoxdur ümumiyyətcə. Hara müraciət edirik, elə boş-boş fəhlələr verirlər, baxılacaq deyirlər. Heç kim də baxmır, heç kim də maraqlanmır. Bu kənddə yaşayanlar bu palçıqlı suyu içməyə məcburdur. Uşaqlarımız yəni bu xəstəliklə tutulublar, bu səbəbi də bu sudandır. Zirzi gedib o başı çəkəsini yuxarıdan. O ciyəri körpüsü var. Orada əllərinə nə gəlir, onu atırlar. Gördüyünüz gün bizim çay Əlican çayıdır. Mənbəyini götürür Oğuzun Xalxal kəndindən. Oradan bura gələnə kimi o çayın içinə olmazın zirzibilini atırlar. Sonra da gətiririk bax maşınla bura qapımıza. Xoğuzun bax gəlib baxasın, içində də qurt var. O sudan biz istifadə edirik. Bizim kəndin vəziyyəti budur. Kimə də deyirsə mümkün deyil. Heç kim gəlib maraqlanmır. Qapqara su gedir. Onunla nə keyfiyyət olacaqsa, heç nə. Elə onu da içirik. Ayrı səramız yoxdur, dana xayraq. Amma təmiz su çəkilsə, artizan çəkilsə, cəmaatda rahat olar, yaxşı olar. Elə ha, bura 18 yaşında da köçmüşəm, hələ də eyni qaydada gedir bu su. Ayrı su çəkilmək yoxdur. Problemlə bağlı Çayqara Qoyunlu kəndinin daxil olduğu Turan İnzibati İdarəsi üzrə nümayəndə Güloğlan Rəfiyev bildirib ki, hazırda Əlican çay su anbarının tikintisi nəzərdə tutulub. İşlər yekunlaşdıqdan sonra ətraf ərazilərdəki kəndlərin, o cümlədən Çayqara Qoyunlu kəndinin içməli su problemi öz həllini tapacaq. Azərsu Açıq Səhmdar Cəmiyyətinin açıqlamasına görə isə sözügedən kəndin içməli su təminatı qurumun xidmət sahəsinə aid deyil, ancaq gələcəkdə müvafiq layihənin həyata keçirilməsi planlaşdırılır. Evində müxtəlif heyvanlar saxlayanlar az deyil. Bu sırada ilk yerləri it, pişik tutsa da, son günlər zəhərli tarantulların satışı da xeyli artıb. Sosial şəbəkələrdə satışa çıxarılan bu hörümçəklər nə qədər zəhərli olsa da alıb evində saxlamaq istəyənlər var. Zəhərli hörümçəklərin yaratdığı təhlükəni araşdırmışıq. İzləyək. Son günlər sosial şəbəkələrdə zəhərli tarantulların satışı həyata keçirilir. Bəzi insanlar tərəfindən hobbi olaraq saxlanılan bu hörümçəklərin sancması ciddi ölüm riski yaradır. Ancaq buna baxmayaraq, yenə də bu həşəratlar maraqla qarşılanır. Onları alıb evdə saxlayanlar və satışını həyata keçirənlər az deyil. Tarantula almaq istəyirdim. Ümumiyyətlə, yəni onların qiymət fərqi və yaxud da yəni zəhərli, zəhərsiz növləri falan necə olur? Bütün hörümçəklər zəhərlidir, qiymətləri də 100 manatdan başlayır. Agresiv növləri zəhəri biraz güclüdür, düz, yəni ölümcül deyil, amma ki pisdir və agresivdir, yəni onu belə əlinə götürə bilməyəcək, ancaq gərək qoysun, bitir ayrılmada, məsələn, üçün orada da qalacaq balıq kimi. Allergi işlə adamlara məsləhətli deyil, yəni agresiv olanlar onsuz da əl toxuna bilməzlər, çünki sırası hücum edilir. Növünə görə, razimlərinə görə, ölçüsünə görə, nadir olub olmamağına görə dəyişir. 5 manata da var,
200 manata qalır. Belə bir şey var ki, yəni bunlar sahibini tanıyanda vurmur. Yəni sahibini tanıma özəlliyi olur özlərində. Elə bir qabiliyyətləri var. Yox. Top olaraq da yəni alırlar da rahat belə, yəni hədiyyə olaraq falan. Təbii ki, o qədər var. Zooloqlar bu hörümçəklərin zəhərinin yaratdığı təhlükələrin müxtəlif yaşlara görə dəyişdiyini və ölümlə nəticələnə biləcəyini bildirirlər. Sancılmaya orqanizmin reaksiyası asılıdır sancılmış adamın sağlamlıq səviyyəsindən, bir də yaşından. Körpə uşaq yaşlarında olanlar, 10 yaşına qədər olan uşaqlar, bir də yaşlı axıl insanlar, 60 yaşından yuxarı insanlar, o cümlədən də sağlamlığı zəif olan xəstə insanlar zootoksinlərə qarşı, belə zəhərli sancmalara qarşı daha həssas olur. Ağır sancmalarda hətta ölümcül də ola bilər. Bəs bu zəhərli həşəratların satışı və evlərdə hərəkəti məhdudlaşdırılaraq saxlanılması qanunidir? Tarantulalar deməli təbii mühitdən onun saxlanılması, ondan ev şəraitində hər hansı bir qəfəslərdən deyək və ya hansısa bir düzəldilmiş qəfəsdə ondan istifadə edilirsə, burada artıq inzibati xətanın tərkibi yaranır. Çünki həmin tarantula ev heyvanı deyil. Bu hallara görə fiziki şəxslər 200 manatdan 500 manata qədər miqdarda cərimə, vəzifəli şəxslər 2000 manatdan 2500 manata qədər məbləğdə cərimə, hüquqi şəxslər isə 5000 manatdan 7500 manata qədər cərimə edilirlər. Hüquqşünas onu da bildirdi ki, zəhərli heyvanlara aid mini zoopark yaratmaq üçün icazə alınmalı və sonra Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən onun yeməyi, saxlanılma şəraiti yoxlanılmalıdır. Əgər həmin şərait heyvanların yaşaması üçün uyğundursa, o halda icazə verilə bilər. Belə dəyərli izləyicilərimiz, hələlik isə çatdıracaqlarımız bunlar idi. Sizsə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azərspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımda 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşərik.